Yine deyirəm, telefonlarımız açıqdır, SMS-lərimiz də ki öz yerində. O ki qaldı keçən dəfə gələn SMS-lərinizə nəzərə alsaq ki SMS-lər olduqca çoxdur. Mən də elə istəyirəm verilişimizi SMS-lərlə başlayaq. Salam, məndə qarmanal pozğunluq vardır. 2 dəfə əməliyyat olunmuşam. Ondan sonra kökəlmişəm. Xahiş edirəm, deyin, mən nə edim? Bəhlul müəllim. Yəni, bu tamaşaçımız belə bir sualına müraciət edir ki, 2 dəfə əməliyyat olunub, bunda hormonal pozğunluq var və artıq soruşur ki, yəni hansı istiqamətdə müalicəni aparsın, nə etsin, zəhmət olun. Nə cür əməliyyat aparım, nə əməliyyatı? Bunu demir, yalnız deyir ki, məndə hormonal pozğunluq var, 2 dəfə əməliyyat olunmuşam. Hormonal pozğunluq və kökəlmə gedir bunda. Hormonal pozğunluq ola bilər ki, mədəaltı vəzdən olsun, sonra qalxan vəri vəzdən olsun. Döş vəzisindən olsun, hipofiz vəzindən olsun, böyrək üstü vəzindən olsun. Müxtəlif vəzilər var ki, onlar hormon ifraz edirlər. İndi bilmək lazımdır ki, o hansı bir orqanın cərrahi müdaxiləsi aparılıbdır. Hər bir orqanın da, o hormon ifraz edən orqanın da orqanizmanın inkişafında böyük rolu vardır. Ola bilər ki, həmin hormonun ifrazını pozublar. O adamda başlayıb kökəlmə. Gərə endokrinologa müraciət eləsin. O endokrinolog onda onu tapar. Nədən əmələ gəlir bu proses? Və müalicəsində təsdiq edir. Təşəkkür edirəm. Yəni, tamaşaçımız endokrinologa müraciət eləsin. Belə ki, bəzi xəstə, məsələn, hipofiz vəzinin müəyyən əməliyyatlarında ömür boyu görsən, xəstə dərman atmalı olur. Və yaxud da ki, digər belə bir vəzi, məsələn, mədəaltı vəzinin özünün də müəyyən əməliyyatlarında yenə də ömür boyu hər yiyəndə müəyyən bir dərmanlar, enzimlər və s. daxilə qəbul eləməli olur ki, normallaşsın. Bunu nəzərə alaraq endokrinologa müraciət eləmək lazımdır. Alo. Alo. Salam, əleyküm. Əleyküm, əssalam. Mən üzr istəyirəm, sizin hamınızı salamlayıram. Bilirsiniz, mənim dərdim nədir? 4-5 il bundan qabaq mənim ayağımı ağrı vurmuşdu o yekə ağrılardan. Sonra üstündən bir 5-6 ay... Hanım, aydın olmadı, nə olmuşdu dediniz? 4-5 il bundan qabaq ayağımı ağrı vurmuşdu. Aha. Elə bir şişt elədi, yeri qızardı, ayaq dizimə kimi gəldi onun şişi. Aha. Sonra bir üstündən 5-6 ay keçdi, topuq tərəfimdə başladı qaşınma. O qaşınma indi neçə ildir mənə əziyyət verir. İndi inanırsız bədənimdə qaşınır. Həkimə də geçmişəm. Nə qədər müalicə yazıblar, nə eləyiblər, heç bir əlacı da olmayıb. Özü də ki, bilirsiniz, yeri göynüyür. Xanım, bir sual, özür istəyirəm, bir dəqiqə vaxtımızı nəzərə alın. Deməli, bir sual verəcəm sizə. Siz dəqiq bildiniz ki, o arı vurub. Bəli, bəli, bəli. Arını siz gördünüz. İri arılardan, o iri arılardan idi. Aha, aha. Ondan sonra indi də o qaşıram, qaşınan yerlər göynüyür. Flüsinar, bu yeri flüsinar da çəkirəm, eləyirəm, genə də heç bir fikir. Oldu xanım, aydın oldu, aydın oldu, məsləhət olmayan şeylər etməyin. Doktor, buyuruz. Bilirsiniz, bu müxtəlif həşəratların ağız suyunda allergiyaya törədən maddələr var. O maddələr ola bilər ki, qısa bir müddətdə sorulsun, geçsin, qalmasın. Eləsi var ki, toxumalarda qalır və uzun müddət o toxumanı qıcıqlandırır və allergiya verər və eyni zamanda orada şiş də əmələ gələ bilər. Hər halda bu xəstə həkimə müraciət eləməlidir. Özü öz başına flüsunar dedi, vurmamalıdır. Həkim baxandan sonra deyər ki, nə yemək lazımdır. Təşəkkür edirəm. Buyuruz, Ulduz xanımı. Bir məsləhət verərdim, ümumiyyətlə, elə təzə arı sancanda da, ya hər hansı bir həşərat sancanda da, ya sonra yeri qalıbsa da, ona həmin nahiyə qoya bilər dəmləmə. Bir soğanın suyu, soğanı sıxır, suyun, onu qoysun ıslatma şəklində. Bir də ki, qara qarağatın yarpağı. Bax, onu tünt ekstrakt alır, qatı şəkildə dəmləmə aparır, həmin dəmləməni qoyur həmin o qızartının üzərinə. Daxilə də indi biz nə deyə bilərik, əsas gücümüz ona çatır ki, qan təmizləyici vasitələrdə nəsə onda, qalında nəsə dəyişiklik əmələ gəlib ki, 4-5 ildir bu davam eləyir onda. Şahdərə bitkisidir, bunun dəmləməsindən istifadə etsin, meşə çələyə bitkisidir və bir də qara qarağatın yarpağı. Bu üçünün hərəsindən bir xorək qaşığı götürür, yarım litr suda
dəmləyir, gündə 3 dəfə bir stəkan daxilə qəbul etsin. Yəni, ziyansızlı qan təmizləyici xüsusiyyəti var, kömək edə bilər. Təşəkkür edirəm. Füzuli müəllim, buyuruz. Deməli, həkim çox düzgün qeyd etdi ki, bəli, bu bizim bəzi həşəratların sancmasından toxumalarımıza uzun müddətdə qala bilər və bu tip hörümçək növləri də var. Bəzi vaxtlar insanlara bu hörümçək növləri dişləyir və onun ağız suyu uzun müddət bu vətəndaşlara ağrılar verə bilir. Və bu çox güman ki, bu allergik fonda ola bilər. Bu dedik ki, qaşınma ilə verir, allergik fonda ola bilər. Hətta yeri indiyəcən göynüyür, deyirəm. Çox maraqlı. Yeri də indiyəcən göynüyür. Əgər orada şişkinlik varsa, yaxşı olardı ki, toz ağacının tumurcuğunun qatı bişirməsini, kompres eləsin, qoysun üstünə. Çünki həm bişirmə burada, həm allergi əleyhinə təsir edəcək burada, həm də daxilə nüfuz edib şişin götürülməsinə təsir edəcək. Mən belə məsləhət görəm. Bir sizə sual verim, bu mənim çox maraqlandırdı. Yəni, tutaq ki, bu bir skill böyük yarıya eşşək yarısı deyirlər, bizim Rusunda asa deyirlər. Bu xanımı o dedi ki, böyük yarı vurubdu. Elə arının iğnəsi, adətən arılar vuranda iğnəsi bədəndə qalır və uzun müddət təsir göstərir. Məsələn, bu artıq xanım deyir ki, neçə ildir mənim ayağımdadır. O indiyəcən ayaqda qala bilərmi, çürməzmi? Biz o qalmaz. O çürməlidir. Hər halda o xanım həkimə getməlidir. Bəlkə heç o arının fəsadı deyil, ayrı bir şey var orada. Çünki bütün bədənin artıq gidişmə verir və ayağında da göynəmə verir. O çürüyər, o qalmaz, o tikan qalmaz orada, çürüyər. Çox sağ olun, təşəkkür edirəm. Bir də bizim praktikamızda biz görmüşük, o arılar, sancan adamlar, elə o birisi dilər qədər biraz çox şişir və 2-3 gündən sonra heç bir problemlər olmur. Arı saçmasa hətta ölə də bilər. Böyük arıdan bəli, böyük arıdan belə şeylər olub, hələ ağzından saçmalar. Çox arılar sancan zaman intoksikasiya verə bilər. Hətta belə olub ki, dili şişib, ağzı açıq olan adamı vurub, mən görmüşəm belə bir insanın haqqında işitmişəm də. Bundan hətta internetdə də məlumat var. Amma bir şey deyim ki, adətən arı sancanda neynəmək lazımdır? Birinci növbədə, arı sancanda əgər əlinizin altında heç nə yoxdursa, adı torpaq, şirə, palçıq onu istadıb üstünə qoymaq. Soracaq. Çox düz. Düzdür. Çox sağ olun. İstəyir mən deyəm ona bir şey. Buyurun, buyurun. Mənim nənəyim keçmiş zamanda arı sancanda bir arılar var, onlar torpağın içində özlərinə yuva qayırırlar, öz tüpürcəklərinlə. Həmin o yuvanı yığmışdı, saxlayırdı evdə, elə şey olanda istadırdı, siz deyən kimi sürtürdü üstünə, şəklif gedirdi. İndi mən sizə deyim ki, bu keçmiş zamanlarda belə idi ki, bizim ekologiyamız təmiz idi. Amma dekalı yetənmişdir. Biz onu axtarırdıq, o dizan arısıdır. Dizan arısının hətta Türkiyədə bir mahnı da var, dizan arısı, dizan arısı. Yəni, xalq mahnısı şəklində o oxunur. Amma biz bu arının məhsulunu tapa bilmədik. O arını gördülər də, mən çox arıçılara müraciət elədim. Niyə görə? O arının göz üçün çox əhəmiyyətli dərəcədə, çox az miqdarda balı olur, amma tapanda çox əhəmiyyətli dərəcədə müalicə eləyir. Onu tapa bilmədik. Nə qədər arıçılara Respublikamızda olan, demək, Şamaxı bölgəsində müraciət elədim, dağlı ərazilərdə, Lənkəran, subtropik zonalara müraciət elədim. Heç kəs o can arasından bizə bir xəbər gətirmədi, amma hamı görüb onu. Mən də görmüşəm torpaqda haçansa. Yuvasını tapaqladın. Amma tapa bilmədik və indiyəcəndə axtarırıq. O çox maraqlıdır, amma elə-belə şirənin özü də arı vuranda yaxşı təsir göstərir. Əgər bu da yoxdursa əlinizin altında, adı şəkər. Şəkəri istadıb, qəndi, yəni qəndi suda istadıb, həmən yerə qoymaq yenə də həmən nahiyyədə ağrıları götürəcək və müalicəvi əhəmiyyət daşıyacaq. O ki, qaldır, belə arılar vuranda adətən onların iğnəsi orada qalır və arı özü məhv olur. Ona görə də iğnəsini mütləq çıxartdırmaq lazımdır. Əgər özünüz eləyə bilmirsinizsə, heç olmasa, cərrahaya kiməsə müraciət edib, bunu aradan götürmək lazımdır. Və bizim SMS-lərimizdən daha birini, mənim mədəm və böyrəyim xəstədir, mən nə eləyim? Əvvəla, siz demirsiniz ki, mədə və böyrək hansı xəstəlikdir? Çünki mədənin bir çox xəstəlikləri var və böyrəyin də bir çox xəstəlikləri var. Biz bilmirik burada nədir, ona görə ümumi bir şey demək olar ən azı Ulduz xanım. Yəni, mədə xəstəliyi çoxdur, ona görə ümumi bir şey deyə bilərik. Bir mən söz deyim, sən bağışlısan. İnsan orqanizması tamdır. Onun bir yerində bir xəstəlik varsa, o bir yerinə də o təsir edir. Sirayət edir, bəli. Özə ki, mən deyərdim ki, bizə bir mənim elmi rəhbərim vardı, Profesor Əfəndiyev.
O deyirdi ki, orqanizmada ən əhəmiyyətli orqan mədədir. Başqalarına deyərsən ki, ürək biri deyər beyin, biri deyər böyrək, deyirdi, ən əhəmiyyətli orqan mədədir. Çünki bu mədə bütün xaricdən gələn şeyləri qəbul edir. Və onu həzm edir, bıraxır orqanizma. Orqanizmasında yaşaması üçün onların həzmi lazımdır. Birinci zavod odur. Bəli. Elə oradan başlamaq lazımdır ki, o xəstə oradan başlamalıdır, o mədəsi müalicə etdirməlidir. Ondan sonra böyrəyi də bəlkə sağalar. Özə mən sizə bir söz deyim ki, yoldaşlar da yəqin məni təsdiq edərlər. Son zamanlar insanlar bir xəstəliklə gəlmir həkimin yanına. Çoxlu xəstəliklərlə. Bu adama baxırsan, böyrəyi də xəstədir, qaraciyər də xəstədir, mədəsi də xəstədir, bağırsaqları da xəstədir, hara baxırsan xəstədir. Belə çıxır ki, o adam pərizini gözləmir. Əgər pərizini gözləsə, mən sizi inandırıram, xəstəlik olmaz. Şübhəsiz. Elə o allergiya var, o ağrı saçması ki, olub, o qadında indiyə qədər davam edir. Əgər o pərizini gözləsəydi, ondan asılıdır. Allergiyası da olmayacaq. Şübhəsiz. Mən sizinlə onunla 100% razıyam ki, birinci bizim mədəmiz qəbul elədiyi birinci zavodumuz odur. Sonra digər orqanlar, qaraciyərdir və s.dir, böyrəklərdir. Sonda hətta son yoğun bağırsağın özü də bir zavoddur ki, o da son ifrazatı istehsal edir, sorulma baş verir. Möhtəviyyət orada formalaşır. Gəlir eləyəsən ki, o möhtəviyyət nə çox dur olsun, nə çox qatı olsun. Vəli, təşəkkür edirəm. Dur olanda zərərdir, qatı doğanda zərərdir. Buyurun. Elə orada bir sual bəyə oxudunuz. Babasil olmağı, elə babasil olmağı qidalanmanın son məhsuludur da, onun nəticəsində mələ gəlir. Təşəkkür edin, Bəhlul Məlim. İcazə versəyiz, Ulduz xanım, buyuruz. Məsələn, mədəsinə şikayəti olan şəxslər, biz onlara əgər əlimizdə müayinə kağızı yoxdursa, bilmiriksə, mədəsinə dəyək diagnoz nədirsə, nə deyə bilərik? Ancaq iltihabı aradan götürən bitkiləri, həzmi yüngüləşdirən bitkilərdən deyə bilərik ki, yəni ziyan verməsin, hər hansı bir başqa xəstəlik olsa da. Belə bitkilərdən deyə bilərik, çoban yastığıdır, gülün bahardır, boyma dərəndir, bir də nanə. Yəni, bu dörd bitkidən hər hansı bir şəxs istifadə edə bilər. Bunların tək-təkdə onlarla dördündən bir yerdə də istifadə edə bilər. Əgər onlarda yüngül varı, mədədə iltihab varsa götürüləcəkdir, həzm yaxşılaşacaqdır. Amma qaldı ki, kimdə, məsələn, mədə turşuluğu artıq çoxdursa, artıq bu bitkilərə əlavə nələrsə etmək lazımdır. Kartof şirəsi içsin, yeməkdən qabaq məsləhətdir, turşuluğu aradan götürmək üçün. Gülxətminin köklərindən istifadə etsin, yəni turşuluğu neytrallaşdırmaq üçün. Bəzən də olur ki, turşuluq həddən artıq az olur, yəni onlarda həzm yaxşı getmir. Belə insanlara isə əksinə, mədə şirəsini ifrazını artıran, qıcıqlandırıcı bitkilərdən bir az istifadə olunsa yaxşı olar. Zəncirotu bitkisini əlavə etmək olar. Yoxşan bitkisindən istifadə edə bilər belə şəxslər yeməkdən qabaq gündə 3 dəfə. Yəni bu onlardan nasazlığı götürər. Böyrəklərə aid də yenə it burnundan istifadə oluna bilər. İt burnu dəmləməsi bir müddət içsin. Kimdə yüngülvari böyrək iltihabı varsa aradan götürəcəkdir. Amma böyrək daşı olanlar ehtiyatlı olsunlar. Çox sağ olun. Füzuli müəllim, bir dənə şey soruşum. Yəni elə həkimlərə hamısına bu aiddir. Bax, belə bir şey olur ki, bir deyirsiniz ki, böyrəyim ağrıyır, isti büküllər. Deyirlər ki, keçəcək, keçmir bəzən. Mədəm ağrıyır, isti büküllər. Yəni, hər orqanı biz istiləşdirib bu xəstəlikdən qurtula bilirik, yoxsa? Bilirsiniz, Kerim Məlim, icazə edin o bayaqçı suallara mən bir yanaşım. Çünki o iki sualın ikisinə də elə bircə cavab verin. Deməli, hormonal mübadilə pozunluqları, bizim çox vətəndaşlarımız gedir aptekə, mən çox görmüşəm tibbi belə praktikada. Görmüşəm ki, gedir aptekə, deyir, mən kökəlmək istəyirəm və aptek işçisində götürür bir deksamitozun tabletkasını verir xəstəyə, deyir, hə, ged, işdə hava açacaq, bu kökələsiz. Bu, insan orqanizmi üçün ən ziyanlı bir yoldur, vətəndaşlara da burada müraciət edib demək lazımdır. Bu, hormonal dərmanları mütləq həkim nəzarətində işsinlər, öz başlarına işməsinlər, hətta belə apteklərin aptek işçilərinin tövsiyəsini belə nəzərə almaq olmaz. Çünki bunun xüsusi cədvəli var, xüsusi neçə gün bu artırılmalı və neçə gün azaldılmalıdır və həkim nəzarəti altında olmalıdır. Və bundan sonra da bizim toxumalarımıza başlayır zədələnmələr. Və buna mədə xəstəliklərdən belə gələ bilir, böyrək xəstəliklərdə, əsasən qaraciyyə. Çünki bu qaraciyyə bütün bizim bədənimizə daxil olan maddələri qaraciyyə fermentləri zərərsizləşdirir. Zədələnmələrə baş gətirib və buna görə də kökəlmə
prosesi baş veribsə, əgər maddələr maddəsi pozulubsa, insan daxil etdiyi zülalın miqdarında da antioksidant qəbul eləməlidir. Biz həmişə antioksidantlardan deyirik, amma vallahi çox adam başa düşmür. Antioksidant o deməkdir ki, bizim istehsal etdiyimiz yağın zərərsizləşdirilməsi üçün lazım olan maddələrdir. Yəni ki, məsələn, biz əgər ət yeyiriksə, o çoxlu miqdarda ət və yağlı qidalarla qidalanırıqsa, bir o qədər də göy əti ilə qidalanmaq lazımdır. Təşəkkür edirəm Füzuli müəllim. Biz söhbəti davam etdirəcəyik. Bu arada biz reklamlar ayrıldıq. Qısa fasilədən sonra bir yerdə olacağıq. Çarə efirdədir. Bu say Baxsel'dən gəlir. Sayın nəticəsini reklamlardan sonra biləcəksiniz.